Prezident İlham Əliyev iyunun 22-də Qazaxstanın baş naziri Alixan İsmailovu qəbul edib. Azərbaycanla Qazaxstan arasında münasibətlərin strateji xarakter daşıdığını deyən dövlətimizin başçısı əlaqələrimizin bütün sahələrdə uğurla inkişaf etdiyini vurğuladı. İki tərəfli münasibətlərin gündəliyinin geniş olduğunu bildirdi. Qazaxstan prezidenti Kasım Cəmar Tokayevin ötən il Azərbaycana, özünün isə bu il Qazaxstana səfəri zamanı əldə edilmiş razılıqların uğurla həyata keçirildiyini və onların icrasının daim diqqətdə saxlanıldığını bildirdi. Prezident İlham Əliyev bunu əməkdaşlığımızın yüksək səviyyədə olmasının göstəricisi kimi dəyərləndirdi. Dövlətimizin başçısı ölkələrimiz arasında əlaqələrin regional əməkdaşlıq, o cümlədən Xəzər hövzəsində və daha geniş məkanda əməkdaşlıq üçün böyük önəm daşıdığını qeyd etdi. Azərbaycan prezidenti bu əməkdaşlığın daha da genişləndirilməsi üçün böyük potensialın olduğunu dedi. Bütün bunların ticarət dövriyyəsinin həcminin artırılması, əlavə biznes imkanlarının yaradılması, energetika, nəqliyyat və digər sahələrdə böyük miqyaslı layihələr ən höcə keçirilməsi üçün xidmət etdiyini vurğuladı. Prezident İlham Əliyev Alixan İsmailovun səfərinin ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin daha da inkişaf etdirilməsinə töhfə verəcəyinə əminliyini bildirdi. Xoş sözlərə görə minnətdarlıq edən qonaq Qazaxstan prezidenti Kasım Jomar Tokayevin salamlarını və ən xoş arzularını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Kasım Jomar Tokayevə çatdırmağı xahiş etdi. Alixan İsmailov qarşıdan gələn Qurban bayramı münasibəti dövlətimizin başçısına və dost Azərbaycan xalqına təbriklərini çatdırdı. Bu il Ümrüli lider Heydər Əliyevin 100 illik yubileyinin qeyd olunduğunu vurğulayan qonaq, Ulu öndərin Qazaxstana həmişə səmimi dostluq münasibətləri bəslədiyini dedi. Bu il Astanada Azərbaycan və Qazaxstan prezidentlərinin iştiraki ilə Heydər Əliyev küçəsinin açılışının ölkələrimizin və xalqlarımızın birliyinin təcəssümünü bir daha nümayiş etdirdiyini bildirdi. Dövlətimizin başçısı Ulu öndər Heydər Əliyevin xatirəsinə olan hörmətə görə təşəkkürünü ifadə etdi. Bunun Azərbaycan xalqı tərəfindən yüksək qiymətləndirildiyini dedi. Azərbaycanla Qazaxstan arasında münasibətlərin strateji tərəfdaşlıq xarakteri daşıdığını bildirən və bütün sahələrdə əməkdaşlığımızın uğurla inkişafından məmnunluğunu ifadə edən Alixan Smayilov qarşılığında fəaliyyətimizin strateji tərəfdaşlığa əsaslanan münasibətlərimizin göstəricisi olduğunu vurğuladı. Qazaxstanın baş naziri əməkdaşlığın müxtəlif sahələrdə möhkəmlənməsi üçünə Azərbaycan prezidentinin verdiyi dəstəyə görə minnətdarlığını bildirdi. Ölkəmizin Qazaxstan üçün Cənubi Qafqazda ən mühüm iqtisadi ticarət tərəfdaşı olduğunu söyləyən qonaq, ötən ilin nəticələrinə görə qarşılıqlı ticarətin həcminin 460 milyon dollara keçərək 40% artdığını, bu ildə bu dinamikanın davam etdirildiyini məmnunluqla bildirdi və potensialın daha da artırılması üçün imkanların olduğunu vurğuladı. Görüş Qazaxstan tərəfindən Füzuli şəhərində uşaqlar üçün yaradıcılığın inkişafı mərkəzinin inşası yüksək qiymətləndirildi. Hökumətlər arası komissiyanın fəaliyyəti qeyd olundu. Ölkələrimiz arasında neft, nəqliyyat, informasiya kommunikasiya texnologiyaları, gəmi qayırma, humanitar və digər sahələrdə əməkdaşlıq məsələlərinə dair fikir mübadiləsi aparıldı. Son dövrlərdə Xəzər dənizindən orta dəhliz vasitəsilə Azərbaycan və Qazaxstan, həmçinin üçüncü tərəflərin bu marşrut istiqamətində yüklərin həcminin çoxalması məmnunluqla qeyd edildi. Bu istiqamətdə ölkələrimizin birgə səylərin artırılmasının vacibliyi vurğulandı. Söhbət zamanı dost ölkə Qazaxstan şirkətlərinin də Azərbaycanın işğaldan azad edilmiş ərazilərində müxtəlif layihələrdə iştirakı perspektivləri müzakirə olundu.